Sabirlə Seyid Əzim ikisi yolla gəlirmiş. Bunlara bir nəfər yaxınlaşıbdı, belə bir çantalar olub. Bu çantada limon olubdu. 10 dənə limon olubdu. Demək, limonun ikisini çıxardır Seyidə verir, birini çıxardır Sabirə verir. Sabir bunu qeyd edibdi, ya öz qəzəlində də var. İkisini Seyid Əzim Şirvaniyə verir, birini Mirzə Ələkbər Sabirə verir. Seyidə deyir ki, bundan bu gördüyüm bu iş haqqında sizdən bir dənə beyt istəyirəm. Kim olubsa əhli hal olubdur. Seyid də baxır Sabirə, deyir ki, bu işə dair bir dənə beyt deqinə. İndi başqası olsaydı, nə bilim, deyərdi ki, biz Salyanda gəzirdik, nə bilim, bir limon satan gətirdi bizə, nə bilim, 2 dənə limon verdi, nə bilim, ona bir dənə limon verdi, nə bərəkət versin Allah bunun limonuna. Belə-belədir. Yəni bu bəsit bir şeydən başlayır, amma Sabir Sabir olubdu. Sabir deyir ki, xumsi şərabı seyyidə saqi verib dedi. Xums yəni malın 5də birini, yəni 10 dənə limon varsa, 10 dənə limonun 5də biri 2 dənə eləyir. Xumsi şərabı seyyidə saqi verib dedi, Sabir fəqiridir, yetər ancaq zəkat ona. Zəkat isə fəqirlərə verir. Yəni bunu buradan aparıb xumsa xumsa zəkata çıxartmaq, yəni irfan məna vermək elə ancaq və ancaq Sabir